Axşamınız xeyir. Azad Azərbaycanlı İqtisadiyyat Nazirliyi yanında Dövlət Vergi Xidmətinin birgə layihəsi olan İqtisadi Zona verilişi efirdədir. Ötən həftənin iqtisadi yekunlarından xəbər tutacağıq, amma əvvəlcə anonslara nəzər salaq. Elektrik enerjisi təminatında yeni sistem tətbiq olunacaq. İstehlakçılar üçün nə dəyişəcək? Vətəndaş yeni mənzil alır. Maşın saxlamağa yer tapa bilmir. Binalarda parking yerlərinin sakinlərə pulla satılması qanunidirmi? Bank əməkdaşları kredit borcu olan vətəndaşın iş yerinə zəng edə bilərmi? Bank sirrinin pozulmasına görə maliyyə təşkilatlarını hansı cəzalar gözləyir? Dövlət Gömrük Komitəsi xaricdən telefon gətirənlərə bir daha müraciət etdi. Problem yaşamamaq üçün vətəndaşlar nəyə diqqət etməlidir? Ötən həftənin iqtisadi gündəmi kifayət qədər zəngin oldu. İşğaldan azad edilən Füzuli şəhərinin baş planı ilə bağlı detallar açıqlandı. Cəbrayıldakı Araz Vadisi İqtisadi Zonası Sənaye Parkında işlərin gedişi ilə bağlı yeniliklər var. Kənd Təsərrüfatı Nazirliyi isə Laçın və Kəlbəcər yaylaqlarına köçmək istəyən təsərrüfat sahiblərinə müraciət etdi. Bunlar və həftənin digər önəmli xəbərləri barədə ətraflı iqtisadi gündəm blokunda. Füzuli şəhərinin inzibati ərazisinin 1943 hektara, əhalisinin isə 50 min nəfərə çatacağı nəzərdə tutulur. Şəhərin yeni baş planında qeyd edilib ki, rahat və müasir həyat şəraitinin təmin edilməsi üçün orta və az mərtəbəli yaşayış binalarının, həyətyanı torpaq sahələri olan fərdi yaşayış evlərinin layihələndirilməsi, təhsil, səhiyyə, mədəniyyət, istehsalat müəssisələri, rekreasiya və digər təyinatlı zonaların yaradılması təklif edilir. Həmçinin ağıllı şəhər yanaşması tətbiq olunacaq. Baş plan 2040-cı ilə qədər ki, inkişaf dövrünü əhatə edir. Bu ilin iyul ayında Araz Vadisi İqtisadi Zonasında avtolizing Azərbaycan fəaliyyəti başlayacaq. Bunu İqtisadi Zonaların İnkişafı Agentliyinin İdarə Heyətinin sədri Elşad Nuriyev deyib. Onun sözlərinə görə Rusiyanın KAMAZ şirkəti ilə Gəncə Avtomobil Zavodu tərəfindən icra olunan bu layihənin icra işlərinin 85% artıq yekunlaşıb. Yaxın zamanda həmçinin İVECO Azərbaycanın servis mərkəzinin inşasına da başlanılacaq. Qoyunçuluq və arıçılıq təsərrüfatlarını işğaldan azad edilmiş Laçın və Kəlbəcər yaylaqlarını aparmaq istəyən fermerlərin qeydiyyatına start verilib. Qaydalara əsasən Şərqi Zəngəzur və Qarabağ iqtisadi rayonlarından olan fermerlər öz təsərrüfatlarını Laçın və Kəlbəcərə köçürə bilərlər. Bu iqtisadi zonalardan olan 40 və daha artıq arı ailəsinə sahib yaxud təsərrüfatında 200 başdan artıq xırdabuynuzlu heyvanı olan fermerlər təsərrüfatlarını bu rayonlara köçürə bilərlər. Bu fermerlər təsərrüfatın yerləşdiyi rayon üzrə Dövlət Aqrar İnkişaf Mərkəzinə müraciət etməlidirlər. Elektroenergetika sahəsində yeni sistem tətbiq olunacaq. Bundan sonra istehsalçı elektrik enerjisinin ötürülməsi və paylanması fəaliyyəti ilə məşğul ola bilməyəcək. Yeni tənzimləmə formaları tətbiq olunacaq. Bu həftə Milli Məclisdə müzakirə olunan elektroenergetika haqqında yeni qanun layihəsində bu müddəalar öz əksini tapıb. Bu qanun ölkənin energetika sahəsində nələri dəyişəcək? Ən əsası, istehlakçılar qiymətdə hansısa dəyişiklik hiss edəcəklərmi? Milli Məclisin Təbii Ehtiyatlar, Energetika və Ekologiya Komitəsinin sədri Sadiq Qurbanov iqtisadi zonanın bununla bağlı suallarını cavablandırıb. Azərbaycanda elektrik enerjisinə olan tələbat hər il artır. Bu səbəbdən də elektroenergetika sahəsinin inkişafı üçün önəmli işlər görülür. Elə yeni qəbul edilən elektroenergetika haqqında qanun layihəsi də buna xidmət edir. Milli Məclisin Təbii Ehtiyatlar, Energetika və Ekologiya Komitəsinin sədri Sadiq Qurbanov İqtisadi Zonaya müsahibəsində bildirib ki, sözügedən qanun layihəsi sonuncu dəfə 1998-ci ildə qəbul edilib. Təbii ki, keçən dövr ərzində həm Azərbaycanda, həm də dünyada bu sahədə mühüm yeniliklər baş verib. Azərbaycan bugün dünyanın enerji təhlükəsizliyində rolu olmaqla yanaşı, xüsusən də Avropanın enerji təhlükəsizliyində əhəmiyyətlə rol oynayır və Azərbaycanın öz daxilində enerji istehsalında yeni istehsalçıların artıq belə yeni aktorlar kimi çıxış etməsinə bugün ehtiyac var və qanunda dəyişiklik zərurəti ondan yaranırdı ki, əslində bütün dünyada bir çox ölkələr, faiz etibarilə deyərdik ki, 80% ölkələr artıq bax, yeni sistemə keçiblər.
Qəbul edilən qanun layihəsi nəticəsində elektroenergetika sahəsində yeni sistem tətbiq ediləcək. Bu sahədə səmərəlilik, məhsul və xidmətlərin keyfiyyəti artırılacaq. Yerli istehsalçılar meydana çıxacaq, eləcə də energetika sahəsində rəqabətli mühit yaranacaq. Layihə əsasən elektrik enerjisinin idxalı və ya ixracı toptan satış bazarı qaydaları ilə tənzimlənəcək. Artıq bazar operatoru elektrik enerjisinin istehsalı, saxlanması, ötürülməsi, paylanması və təchizatı fəaliyyətləri ilə məşğul ola bilməz. İndiyə qədər tox ki, AzərEnerji istehsal eləyirdi və ötürməklə məşğul olurdu. Sadəcə olaraq bu iki sahə bir-birindən ayrılır. AzərEnerji istehsal sahəsinə onunla rəqabətə girən yeni investorlar da gələ bilər, enerji istehsalında iştirak edə bilərlər. Azər İşıq ötürməklə, paylanma ilə məşğuldur və həmin paylanmanın eyni zamanda satışı ilə məşğuldur. İndi yeni istehsalçılar əmələ gəldiyi üçün bunlar ümumi bir bazar operatoru yaradılır, məhsullar çıxır bazara və bazarda rəqabət mühiti formalaşır. Əhalini maraqlandıran məqamlardan biri də qiymət artımıdır. Belə ki, bəzi vətəndaşlar yeni qanun layihəsinin qəbulundan sonra elektrik enerjisinin qiymətinin artacağından narahatdır. Millət vəkili isə təlaşa heç bir əsasın olmadığını bildirdi. Qeyd etdi ki, qiymətlər dövlət tərəfindən tənzimlənir. Qiymətlərin bahalaşmasından söhbət gedə bilməz. Bizim komitənin iclasında hörmətli nazirimiz Pərviz Şahbazov da iştirak etdi və hökumət adından parlamentarlar qarşısında bildirdi ki, burada dövlət nəzarətində olduğundan qiymətlərin artımında bugün yəni real deyil. Təbii ki, bu qanun qəbul edildikdən sonra tənzimləmə agentliyi yaranacaq və bu agentliklərin yaranması ilə də bu qiymətlərin tənzimlənməsinə xüsusi önəm veriləcək. Qeyd edək ki, elektroenergetika haqqında qanun layihəsi Milli Məclisin plenar iclasında 3-cü oxunuşda qəbul edilib. Sənədin məqsədi vətəndaşların əlçatan, etibarlı, keyfiyyətli və dayanıqlı elektrik enerjisi ilə təmin edilməsidir. Ülviyyə Sabirqızı, Rahib Səfərov, Zümrüd İbrahimova, İqtisadi Zona. Bu ilin yanvar-mart aylarında qaz ixracı 11,2% artıb. Avropaya 2,9 milyard kubmetr, Türkiyəyə 2,7 milyard kubmetr mavi yanacaq ixrac etmişik. Gürcüstana isə 0,9 milyard kubmetr qaz ixracı olunub. Bu barədə Energetika Naziri Pərviz Şahbazov məlumat verib. Nazir bildirib ki, bu dövrdə TANAP kəməri Türkiyəni 1,4 milyard kubmetr qazla təchiz edib. İlin ilk 3 ayında ölkədə neft kondensat hasilatı isə 7,7 milyon ton təşkil edib, bunun 6,4 milyon tonu ixraca yönəlib. Qaz hasilatı ötən ilin eyni dövrü ilə müqayisədə 3% artıb və 12,2 milyard kubmetr təşkil edib ki, bunun da 6,5 milyard kubmetri ixraca istiqamətlənib. Paytaxt küçələrində avtomobillərin sayı günbəgün artır. Maşınların sayı çoxaldıqca isə parklanma məsələsi gündəmə gəlir. Xüsusən də Bakıda inşa edilən çox mərtəbəli binaların sakinləri üçün avtomobillərini saxlamaq əsl problemə çevrilib. Baha qiymətə mənzil alan vətəndaş avtomobili üçün yer tapa bilmir. Bir çox hallarda isə çox mərtəbəli binalarda parking üçün ayrılan yerlər sakinlərin özlərinə pulla təklif olunur. Bu qanunidirmi və əslində necə olmalıdır? Məsələni araşdırmışıq. İzləyək. Paytaxt Bakıda avtomobil sayı çox, saxlama yeri isə azdır. Xüsusən də yeni tikilən çox mərtəbəli binalarda baha qiymətə mənzil alan vətəndaşlar maşınını saxlamağa yer tapmır. Binalarda ya parklanma yeri yoxdur, ya da zirzəmidə yerləşən sahə qaraj kimi sakinlərə satılır. Həmçinin bu sahələr həmin şəxslərə kirayə də verilə bilir. Bəs bu məsələ qanunla necə tənzimlənir? Bina inşa ediləndə parklanma yeri də mütləq nəzərə alınmalıdırmı? Hal-hazırda Bakı və Abşeron ərazisində 2000-dən artıq yeni çoxmənzili yaşayış binaları var ki, bu binalar da təqribi 97-ci ildən bugünə qədər tikilib vətəndaşlara təhvil verilib. Və Bakı və Abşeron ərazisində minlərlə istismar müddətini bitirmiş köhnə çoxmənzili yaşayış binaları var ki, onlar da mərhələli şəkildə sökülərək yeni tikili binalarla əvəzlənir. Təəssüflər olsun ki, binalar artıq normativdən kənar olaraq bir-birinə daha sıx şəkildə tikilir və binalar üçün avtomobil dayanacaqları binaların altındakı avtoparkların sayı bina sakinlərinin sayına uyğun olmur.
Ekspert deyir ki, çarəsiz qalan sakinlər maşınlarını yol kənarında, binaların həyətlərində, səkilərdə, qadağan olunmuş ərazilərdə saxlayırlar. Bu da nəinki şəhərin mərkəzində, hətta ara küçələrdə də ciddi sıxlığa səbəb olur. Mənzil məcəlləsinə görə binada olan artıq sahə, o cümlədən zirzəmilər, bütün bina sahiblərinin ümumi əmlakı hesab olunur. Əgər layihələndirmə zamanı binanın zirzəmisində qaraj nəzərdə tutulmayıbsa, mənzil tikinti korporativlərinin texniki mərtəbəni sonradan baha qiymətə qaraj kimi vətəndaşa satması qanun pozuntusudur. Yeni tikili binaların zirzəmlərində yerləşən avtoparkların satış qiymətləri minimal olaraq 10.000 manatdan başlayaraq təqribi 60-70.000 manata qədər dəyişir ki, bu avtoparkı da almaq hər bir sakin üçün əlçatan olmur. Düşünürəm ki, gələcəkdə əgər minlərlə söküləcək çox mənzili yaşayış binaları olacaqsa, tikinti normativlərində dəyişiklər olunmalı, mütləq şəkildə avtomobil parkları yerinin sayının çox olması və qiymətlərinin ucuz və yaxud vətəndaşlara pulsuz şəkildə verilməsi nəzərdə tutulmalıdır ki, gələcəkdə paytaxtımız daha ciddi sıxlıq problemləri yaşamasın. Bəzi hallarda isə yaşayış binalarının zirzəmiləri müxtəlif təyinatlı obyekt kimi istifadə edilir. Əsasən də burada maşın yuma məntəqələri fəaliyyət göstərir. Nəqliyyat üzrə ekspert Elməddin Muradlı deyir ki, bu qanuna ziddir. Parklanma yeri üçün nəzərdə tutulan zirzəmi avtoyuma, idman zalı, gözəllik salonu və digər yaşayış obyekti kimi istifadə edilə bilməz. Yol hərəkəti haqqında qanunun tələbinə görə bu cür tikirlər tikilərkən mütləq aidiyyəti qurumlarla razılaşdırılmalıdır. Burada təxminən 25-dən yuxarı təşkilat var ki, o tikiliyə rəy verməlidir. Onlardan biri də yol polisidir. Amma çox təəssüflər olsun ki, bu tikinti şirkətləri bəzən kimlərisə himayəsində olur və onlar qanunları saymırlar. Qanun tələb edir ki, əgər 300 mənzilli bir bina tikirsənsə, ən azı bir 500 parkinqi olan yerin olmalıdır. Amma tikinti şirkətləri bunu nəzərə almır. Onlar sadəcə 300 mənzilə qarşı 30-40 avtomobil üçün parking yeri düzəldirlər, qarajı sonra satırlar. Ekspert deyir ki, tikilən hər binada avtomobillərin parklanması üçün yerin ayrılması mütləqdir. Hətta parklanma yerlərinin sayı mənzil sayından çox olmalıdır. Çünki elə ailələr var ki, 2 və ya 3 avtomobili var. Bundan başqa evə gələn qonaqların da maşınları nəzərə alınmalıdır. Ekspert hesab edir ki, əgər tikinti şirkətlərinin sahibləri inşaat zamanı qanunla hərəkət edərlərsə, parklanma problemi də öz həllini tapar. Ülviyyə Sabirqızı, Şəhriyar Əhmədli, Farid Cəlloğlu, İsmail Əmirli, İqtisadi Zona. Bir sıra hallarda vətəndaş kredit borcunu gecikdirdiyi zaman onun iş yerinə, hətta rəhbərinə bankdan zəng edilir. Halbuki vətəndaş borcu olduğunu başqalarının bilməsini istəmir. Bu, bank sirrinin pozulmasıdırmı? Ümumiyyətlə, bank sirrinin pozulduğunu hesab edən müştəri banka qarşı hansı addım ata bilər? Azərbaycan Banklar Assosiasiyasının ekspert qrupunun rəhbəri məsələyə aydınlıq gətirib. Bank sirri bank tərəfindən müştəri barədə məlumatların qorunma rejimidir. Bank sirrini əsasən müştərinin şəxsi məlumatları, yəni onun adı, soyadı, atasının adı, bankla bağladığı müqavilədən irəli gələn öhdəliklər, şərtlər və bu kimi digər məlumatlar təşkil edir. Hansı ki, bu məlumatların açıqlanması nəticə etibarilə müştəriyə ziyan vura bilər. Bank sirrinin qorunması mülki məcəllə və banklar haqqında qanunla tənzimlənir. Bu qanunu pozanlar cərimələnir, bəzi hallarda isə inzibati və cinayət məsuliyyətinə cəlb olunur. Bəs bank sirri təşkil edən məlumatları hansı halda və kimlərə vermək olar? Müştərinin səlahiyyətli nümayəndəsinə, maliyyə monitoringi orqanına, mərkəzi banka, bankın auditorlarına və ümumiyyətlə banklar haqqında qanunda nəzərdə tutulmuş digər kateqoriya şəxslərə, xüsusilə də dövlət orqanlarına verilə bilər. Ekspertin sözlərinə görə burada da istisnalar var. Məsələn, müəyyən hallarla bağlı dövlət orqanları banka müraciət etmək və müştərinin məlumatlarını almaq hüququna malikdir. Misal üçün, prokurorluq və digər dövlət orqanları, hüquq mühafizə orqanları adətən məhkəmə qərarı əsasında bu məlumatları götürə bilirlər. İcra orqanları öz icraatında olan icra işləri ilə əlaqədar olaraq bu və digər məlumatları götürmək hüququna malikdirlər. Təbii ki, qərar olmalıdır, həmin qərar əsasında məhkəmə qərarı. Bundan başqa notariuslar icraatında olan notarial işlə əlaqədar varisin, bank hesabında olan vəsaitləri, bank hesabının olub-olmaması barədə məlumatları ala bilər.
Bundan başqa müştərinin özünün razılığı ilə də onun bank sirri məlumatlarının toplanması, istifadəsi və üçüncü şəxslərə təqdim edilməsi mümkündür. Müştərinin bank borcu barədə məlumatın yayılmasına gəlincə, bu da qanunla qadağandır. Vətəndaşların ən çox narazı qaldığı məsələlərdən biri də kredit borcunun vaxtında qaytarılmadığı zaman bankların onlara və zaminlərə tez-tez zəng etməsidir. Bəs görəsən, bank və kredit təşkilatının müştərinin iş yerinə zəng etmək haqqı varmı? Müştəri əgər bu məlumata sahib olaraq bu məlumatı vermişdirsə, təbii ki, bu məlumatların açıqlanması, yəni o həmin şəxslərə müraciətlərin edilməsinə də müqavilə şərtlərinə uyğun olaraq razılıq vermiş olur. Banklar bu istiqamətdə maksimal dərəcədə bank sirri rejimini qorumağa çalışırlar. Xüsusilə də əmanət və bank hesab sahibləri barədə məlumatların qorunması xüsusi ciddi rejimdə həyata keçirilir. Ekspertin sözlərinə görə iş yerinə zəng yalnız müştəri mobil telefonuna cavab vermədiyi halda ola bilər. Bu zənglərin məqsədi müştərini kredit borcunu gecikdirdiyi haqda xəbərdar etməkdir. Yəni, bank müştərini məhkəməyə verməməkdən ötürü öncə onun özünün verdiyi nömrələr vasitəsilə əlaqə saxlayır. Digər hallarda isə müştəri onun bank sirrini yayan banka qarşı məhkəmədə iddia qaldıra və ona vurulan mənəvi zərərin ödənilməsini tələb edə bilər. Ülviyyə Sabirqızı, Şəhriyar Əhmədli, Vəfa Şəhlayı, İqtisadi Zona. Ölkədə ƏDV geri al layihəsinin tətbiq edildiyi vaxtdan cari ilin aprelinə dək istehlakçılara ümumilikdə 412 milyon manatdan, təkcə bu ilin yanvar-mart aylarında isə 36 milyon manatdan çox ƏDV məbləği geri qaytarılıb. İqtisadiyyat Nazirliyi yanında Dövlət Vergi Xidməti bu barədə məlumat yayıb bildirilir ki, ƏDV geri al nağdsız ödəmələrin genişlənməsinə də təkan verən mühüm layihələrdən biridir. Ödəniş nağdsız qaydada olduqda ƏDV-nin 17,5%, nağd qaydada olduqda isə 5% istehlakçılara geri qaytarılır. İqtisadi zona davam edir, hörmətli tamaşaçılar. Dövlət Gömrük Komitəsi xaricdən telefon gətirənlərə bir daha müraciət edib. Bildirilib ki, fiziki şəxslər tərəfindən həmçinin poçt göndərişləri ilə ölkə ərazisinə gətirilən mobil telefon və digər simsiz rabitə avadanlıqları gömrük orqanlarına bəyan edilməlidir. Artıq 2 aydır ki, bu qaydalar tətbiq olunur və bu müddətdə proses necə gedir, problem yaşamamaq üçün vətəndaş nəyə diqqət etməlidir? Suallarımızı Dövlət Gömrük Komitəsinin sərnişin dəhlizlərinin idarə olunması şöbəsinin rəisi Vasif Qurbanov cavablandıracaq. Vasif müəllim, hər vaxtınız xeyir olsun. Salam, hər vaxtınız studiyamıza. Elə mən də qeyd etdim ki, fevralın 15-dən etibarən mobil telefonların qeydiyyatı ilə bağlı bu sistem tətbiq olunur. Maraqlıdır ki, bu müddət ərzində artıq 2 ay keçib, proses necə gedib və nə qədər mobil telefon vətəndaşlar tərəfindən gətirilib və bu qaydalar çərçivəsində bəyan olunub? İlk öncə bu cür aktual bir mövzunu işıqlandırdığınız üçün öz təşəkkürümüzü bildiririk. Sizin də qeyd etdiyiniz kimi, fevral ayının 15-dən etibarən mobil telefon və digər simsiz rabitə avadanlıqlarının qeydiyyata alınmasında, yəni dövlət qeydiyyata alınması prosesində müəyyən dəyişiklik edilmişdir və bu dəyişiklik edilməmişdən öncə mətbuatda, həmçinin kütləvi informasiya vasitələrində, eləcə də sosial şəbəkələr vasitəsilə vətəndaşlar öncədən məlumatlandırılmışdır. Qeyd edim ki, edilmiş dəyişiklik əsasən məlumatları gömrük orqanlarının məlumat bazasında olan mobil telefon və digər simsiz rabitə avadanlıqlarının qeydiyyata alınması ilə bağlıdır. Edilmiş dəyişikliyi zəruri edən məsələ nə olmuşdur? Bu, əsasən gömrük nəzarətinin sadələşdirilməsi, sərhəd keçid prosedurunun daha da sürətləndirilməsi, həmçinin gömrük ödənişlərindən yayınma hallarının aradan qaldırılması ilə bağlı olmuşdur. Onu da qeyd edim ki, mobil telefonların qeydiyyat prosesinin dəyişdirilməsindən sonra bizim müşahidələrimiz onu göstərmişdir ki, ötən ilin ilk 3 ayı ərzində ölkə ərazisinə fiziki şəxslər tərəfindən qeyri-kommersiya təyinatı altında, adı altında gətirilmiş haradasa 450-yə yaxın mobil telefon bəyan olunmuşdursa, amma cari ilin ilk 3 ayı ərzində 11.500-ə yaxın mobil telefon gömrük orqanlarına bəyan olunmuşdur. Qeyd olunan fakt onu göstərir ki, ötən il ərzində gömrük orqanlarına bəyan olunmadan çoxlu sayda mobil telefon
ölkə ərazisinə fiziki şəxslər tərəfindən qeyri-kommersiya adı altında gətirilmiş və bu kimi faktlar həm sahibkarlıq subyektləri arasında narazıçılığa səbəb olmuşdur, eləcə də azad rəqabət mühitinin formalaşmasına öz mənfi təsirini göstərmişdir. Maraqlıdır ki, indiyə qədər olan müşahidələriniz nəyi göstərir? Bax, bu telefonların bəyan edilməsi zamanı əsasən hansı mərhələdə çətinliklər, bəlkə anlaşılmazlıqlar yaşanır? Və bunlar necə həll olunur? Deməli, onu qeyd edim ki, ilk öncə onu qeyd edim ki, gömrük orqanları gömrük rəsmiləşdirilməsinin daha da optimallaşdırılması, sürətləndirilməsi məqsədi ilə müəyyən elektron həllər, həmçinin yeni-yeni elektron xidmətlər şəxslərin ixtiyarına verir. Bu kimi elektron xidmətlərdən biri də Smart Customs tətbiqidir ki, əhali bundan daha çox istifadə edir. Smart Customs tətbiqi vasitəsilə vətəndaşlar ölkə ərazisinə gətirdikləri malları gömrük orqanına yaxınlaşmadan öncə elektron qaydada bəyan edə bilərlər. Yəni, bu imkan Smart Customs tətbiqi ilə mümkündür. Eyni zamanda onu qeyd edim ki, bu həmçinin də e-customs.gov.az portalı vasitəsilə bu imkan yaradılmışdır. Həmçinin vətəndaşlar gömrük sərhəd buraxılış məntəqələrində quraşdırılmış elektron bəyan etmə köşkləri vasitəsilə də gömrük sərhədindən keçirdikləri malları gömrük orqanlarına bəyan edə bilərlər. Lakin təəssüf hissi ilə qeyd etmək istəyirəm ki, vətəndaşlar bəzi hallarda gömrük qanunvericiliyini ya bilməməzlikdən və yaxud da bəzi hallarda sui-istifadə nəticəsində mütləq qaydada bəyan olunmalı malları gömrük orqanlarına bəyan etmədən ölkə ərazisinə gətirirlər və bu da əsasən qeyd etdiyim kimi gömrük ödənişlərindən yayma hallarına gətirib çıxardır. Xüsusilə də mobil telefonlarla bağlı qeyd etmək istəyirəm ki, mobil telefonların ölkə ərazisinə gətirilməsi zamanı şəxslər bu malları gömrük orqanlarına bəyan etmədikdə, sonradan onların dövlət qeydiyyatına alınması prosesində bayaq qeyd etdiyim kimi müəyyən çətinliklərlə üzləşirlər. Yəni, həmən mallarla bağlı məlumatlar gömrük orqanlarının məlumat bazasında olmadığından həmən malların dövlət qeydiyyatına alınması mümkün olmur. Əgər mallarla bağlı ödəniş ödəniləcəyi təqdirdə vətəndaşın bunu ödəmək imkanı olmadıqda, onda vətəndaş öz seçimi əsasında malları sərhəd buraxılış məntəqələrində müvəqqəti saxlanıcı anbarlarında yerləşdirə bilər və yaxud da malları ölkə ərazisinə geri qaytara bilər. Lakin sonradan gömrük ödənişləri ödənildikdən sonra həmən malları ölkə ərazisinə idxal edə bilər. Bir məsələ də hər zaman vətəndaşla gömrük əməkdaşları arasında bəlkə də mübahisələrə səbəb olur. Bu malın gömrük dəyərinin müəyyən olunması. Biz lap əvvəldə bu qaydalar tətbiq olunanda elə hazırladığımız reportajlarda da deyirdik ki, ödəniş sənədlərini, çeklərini vətəndaşlar özləri ilə saxlasınlar, gətirsinlər. Bax, bu çeklər hansı önəmə malikdir və keçən bu müddətdə, bu təcrübədə necə gedib bu proses? Malların gömrük dəyərinin müəyyən olunması, yəni bildiyiniz kimi, beynəlxalq təcrübəyə əsaslanır və bu, Azərbaycan Respublikasının gömrük tarifi haqqında qanunla müəyyən olmuş dəyəridir ki, gömrük dəyəri. Bu da gömrük dəyərinin müəyyən olunması üçün bir neçə üsul vardır ki, bunlardan ən əsası malların sövdələşmə qiyməti üsuludur. Malların sövdələşmə qiyməti alıcı ilə satıcı arasında bağlanmış müqavilə və yaxud da malın alışı zamanı müəyyən olmuş qiymətidir ki, bu da çeklər vasitəsilə də, yəni istehsal kommersiya məqsədləri üçün nəzərdə tutulmayan mallarda çeklər vasitəsilə də vətəndaşların, yəni təqdim etdiyi çeklər vasitəsilə də sövdələşmə qiymətini müəyyən etmək olar. Yəni bu əsasda gömrük orqanları malın gömrük dəyərini müəyyən etmək üçün vətəndaşlardan alınmış malla bağlı müəyyən yəni çekləri tələb etmək, yəni malın alınması ilə bağlı təsdiq edici sənədləri tələb etmək hüququ var. Sonda istərdik bir daha vətəndaşlara həm mobil cihazların gətirilməsi, eləcə də şəxsi istifadə üçün gətirdikləri digər məhsullarla bağlı sizin hansı tövsiyəniz var, hansı müraciətiniz var? Bunu eşidək, buyurun. Deməli, Nazirlər Kabinetinin müvafiq qərarına əsasən fiziki şəxslər tərəfindən istehsal və kommersiya məqsədləri üçün nəzərdə tutulmayan mallar ölkə ərazisinə gətirilərkən bəzi hallarda, yəni orada qərarda müəyyən olunub ki, yazılı qaydada bəyan olunan mallar var ki, bunlar mütləq qaydada gömrük orqanlarına bəyan olunmalıdır. Mobil telefon və digər simsiz rabitə avadanlıqları da yazılı qaydada, yəni məcburi qaydada bəyan edilməli olan malların siyahısındadır.
Vətəndaşlardan bir daha xahiş edirik ki, qüvvədə olan qanunvericiliyin tələblərinə riayət olunsun. Eləcə də bu kimi cihazları daha sonradan istifadə etmək zərurəti yarandıqda müəyyən problemlərlə üzləşməmələri üçün mobil telefonların gömrük sərhədindən keçirilməsi zamanı onları bəyan etsinlər. Həmçinin onu da qeyd edim ki, malların gömrük orqanlarına bəyan edilməməsi və yaxud da düzgün bəyan edilməməsi inzibati xətalar məcəlləsi ilə məsuliyyət yaradır. Bir də bir məsələni qeyd etmək istəyirəm. Gömrük nəzarəti prosesində apardığımız müşahidələr onu göstərir ki, bəzi hallarda xaricdə səfərdə olan, eləcə də ölkə ərazisinə qayıtmağı nəzərdə tutan vətəndaşlara, kənar şəxslər tərəfindən onlara məxsus olmayan mallar təhvil verilir, yəni gömrük sərhədindən keçirilməsi məqsədi ilə təhvil verilir və bəzi hallarda vətəndaşlar bilməməzlikdən həmən malları həmən şəxslərdən qəbul edib ölkə ərazisinə gətirirlər. Həm də məsuliyyəti qəbul etmiş olurlar. Və həm də məsuliyyəti qəbul etmiş olurlar. Çox düzgün vurğuluyursunuz. Çünki malları bəyan edən şəxs həmən mallara görə məsuliyyət daşımış olur. Bir məqamı qeyd edim ki, bu tip mallar, yəni vətəndaşlar xüsusilə nəzərə alsınlar ki, bu tip mallar əsasən gömrük ödənişlərindən yayınma məqsədini daşıyır və yaxud da qadağa və məhdudiyyət qoyulmuş mallar ola bilər. Ona görə də vətəndaşlara tövsiyə edirik ki, tanımadığı şəxslərdən, xarici dövlətlərin hava limanlarında bu tip malları əldə edərkən qeyd etdiyim qanunvericiliyin yəni tələblərini nəzərə alsınlar və daha sonra gömrük sərhəd buraxılış məntəqələrindən keçərkən heç bir problemlə üzləşməsinlər. Çox sağ olun, təşəkkür edirəm sizə studiyamıza gəldiyiniz üçün. Çox önəmli və deyərdim ki, həssas bir mövzuda suallarımızı cavablandırdınız. Minnətdaram. Çox sağ olun, təşəkkür edirəm. Əziz tamaşaçılar, sizinlə də sağollaşırıq. Bu həftəlik bu qədər. Siz Azad Azərbaycanla İqtisadiyyat Nazirliyi yanında Dövlət Vergi Xidmətinin birgə layihəsi olan İqtisadi Zona verilişini izlədiniz. Sağ olun, görüşmək ümidi ilə.